San Francisco körfezinde sahile 2 damanla 4 kilometre mesafede 9 hektar sahaya yayılmış olan Alcatraz adası, Amerika'nın en meşhur hapishanalarından biri olmak hususiyetiyle tanınırdı. Evveler İspanya'nın hakimiyeti altında olan adanın adı La Isla de los Alcatraz adasıydı. 1848-ci ildə Amerikanın idarəçiliyinə keçən ada San Francisco'nu qorumaq üçün qərargah kimi istifadə olunurdu. 1868-ci ildə adada yerli üsyançıların rəhbərlərinin saxlandığı həbsxana tikildi. Əlavə tikililərlə böyüyən həbsxana və ətrafı 1934-cü ilin yanvarın 1-də federal həbsxanaya çevrildi və bura təhlükəli cinayətkarlar gətirildi. Məhbusların Alcatraz'da çox bəsit əsas ehtiyaclar xaricində heç bir imtiyazları yox idi. Həbsxanada kitab rəfindən istifadə etmək üçün belə ən az 5 il problemi çıxarmayan bir məhbus olma şərti tələb olunur. Güclü axınlı əhatəli adadan qaçmağın çox çətin olduğu həbsxana şəraiti əsir düşərgələrinə bənzəyirdi. Bir çox məhkum günün 23 saatini kamerasında keçirirdi. Ancaq fürsət gələrsə çölə təmizləyici olaraq 1 saat müddətində çıxırdılar. Əsas binada qapı və pəncərələr dəmir barmaqlıqlarla əhatə olunmuşdu. Burada və müşahidə qülləsində silahlı mühafizəçilər vardı. Adanın ətrafı isə soyuq körfəz suları və bol köpək balığı ilə əhatə olunmuşdu. Alcatraz'dan bir çoxu uğursuzluqla nəticələnən 14 qaçma cəhdi olmuşdu. Qaçmaq üçün edilən cəhdlərdən yalnız biri uğurlu olmuşdu. Frank Morris, John ve Clarence Anglin kardeşleri sessiz, səmirsiz ve hiç kimi hiss etdirmədən həbsxanadan kaçtılar. Kaçış planlarını uğurlu edən en büyük amillerden biri, esasen ferarilerin kaçmak için üstünlük verdiği San Francisco'ya əks istiqamete, Angel adasına üzmeler olmuştu. Ancak polisler onları San Francisco sahillerinde gözleyirdiler. San Francisco körfəzi yaxınlığında Frank Morris, Clarence ve John Anglin'in eşyaları ve geyimleri tapılsa da, onların cəsədlərini tapmaq mümkün olmayıb. Deyilənə görə, Alcatraz'dakı hər kəs Morris'e və onun komandasına qaçmaqda kömək edib. Morris, Alcatraz'da müxtəlif vəzifələrdə olan məhbusların yanına gedərək, onlardan yardım istəyir. Məsələn, onların hazırladıkları manikenlər üçün bərbər işləyən bir Alcatraz məhbusundan kömək almışdı. Digər tərəfdən, kitab və jurnallar paylayan məhbusunda onlara əlavə kitab və jurnallar verdiyi məlum olmuşdu. Alcatraz'dan gündüz qaçmaq imkansız idi. Çünki gündüzlər mühafizəçilər həm keşik çəkir və vaxtarışı məhkumları sayırdılar. Ancaq gecələr mühafizəçilər sadəcə həbsxana ətrafında keşik çəkirdilər. Qaçdıqdan sonra diqqət çəkməmək üçün bir yol tapmalıydılar. Buna görə də özləri üçün bir maniken düzəltmək fikrinə gəlirlər. Jurnal və kitablardan hazırladıkları manikenləri daha inandırıcı etmək üçün bərbərdən aldıkları saçlarla birləşdirərək gecə çarpaylarına qoydular. Yeməkxanadan oğurladıkları qaşıqların uclarını itiləyib divar qazdılar. Kameradan çıxan ventilyasiya kanalını deşərək jurnal və kitablardan hazırladıkları eyni divar rəngli kağızları içəri saldılar ki, mühafizəçilər divarın dəlik olduğunu anlamasınlar. Morris və komandasının qarşısında çox çətin vəziyyət yaranmışdı. Qarşı tərəfə keçmək üçün onlara qayıq lazım idi. Bunu etmək üçün biraz vaxt lazım oldu. Morris və komandası yağış plaşlarından qayıq hazırladılar. 1962-ci ilin gecəsi onlar hazırladıkları manikenləri yataqlarına qoyaraq qazdıqları çuxurdan dəhlizə çıxdılar. Oradan ventilyasiyaya çatdılar. Kameradan çıxandan sonra damın altındakı dəmir barmaqlıqları açdılar. Gecələr bunu etdikləri üçün çox diqqətli və sakit idilər ki, mühafizəçilər heç nə hiss etməsinlər. Sonra istilik borularından aşağı düşüb qayalara çatdılar. Daha sonra yağış plaşlarından hazırlanmış qayıqla suya enərək qaçış planlarını tamamladılar. Onlar 1962-ci ilin iyunun 11-nə keçən gecə bir daha geri dönməmək üzrə Alcatraz'dan qaçdılar. Lakin qaçışlarından 51 il sonra John Anglin FBI'ya məktub göndərdi. O, xərçəngi müalicəsi müqabilində yenidən həbsxanaya getməyə razı olduğunu yazırdı. Mənim adım John Anglindir. 1962-ci ilin iyununda qardaşım Clarence və Frank Morris ilə birlikdə Alcatraz'dan qaçdım. İndi 83 yaşım var və pis vəziyyətdəyəm. Məndə xərçəng var. Bəli, hamımız
çətinliklə də olsa qaça bildik. Frank 2005-ci ilin oktyabrında vəfat etdi. Onun məzarı başqa adla İskəndəriyyədədir. Qardaşım 2011-ci ildə dünyasını dəyişib. Əgər tibbi yardım almağıma kömək etsəniz, televiziyada çıxış edərək bir ildən çox həbsxanaya düşəcəyimə söz verirəm. Söz verəcəyiniz təqdirdə harada olduğumu dəqiqliklə bildirəcəyəm. Bu zarafat deyil. Mən bunu səmimi deyirəm.